Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlər mən çox asan, çox dadlı, ləzzətli ıslak kek hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 3 ədəd yumurta və 1 stəkan şəkər tozu əlavə edib mikserlə çöpülüncəyə dək qarışdıracağım. Yumurtalar ağarıb çöpürdü. Mikseri saxlayıram və 1 stəkan süd, 1 stəkan bitki yağı, 4 yemək qaşığı kakao, 1 bağlama şəkərli vanil, 1 bağlama da kabartma tozu. Və stəkan yarımda əllənmiş unu əlavə edib mikserlə qarışdıracağım. Mikserlə çox qarışdırmağa ehtiyac yoxdur. Çox qarışdırarsaq əgər yumurtanın köpü yatar, biskvitimiz hündür alınmaz. Bişirəcəyim qabın hər tərəfini bitki yağı ilə yağlamışam. Hazırladığım xəmiri bişirəcəyim qabın içərisinə əlavə edirəm. Hazırladığım xəmiri bişirəcəyim qabın içərisinə əlavə edib bitirdim və öncədən isitdiyim 180 dərəcəli sobada 30 dəqiqəyə bişirirəm. Biskvit bişincəyə dək sosu hazırlayıram. Sosu üçün 1 stəkan şəkər tozu, 3 yemək qaşığı kakao, 1 stəkan süd, yarım stəkan bitki yağı əlavə edib qarışdırıcı ilə qarışdırıram. Ocağın üzərinə qoyub qaynayıncaya dək bişirəcəm. Sosu ocağın üstündə qaynayıncaya dək bişirdim və ocağın üzərindən götürüb kənarda soyumağını gözləyirəm. Bu arada biskvitim də bişibdir. Biskvit bişdikdən sonra mən soyutdum. İndi isə kəsməyə başlayıram. Biskviti kvadrat dilimlər halında kəsdim və indi isə hazırladığım sosu biskvitin üzərinə əlavə edirəm.
Hazırladım sosun hamısını. Biskvitin üzerine əlavə edib 2 saat gözlədirəm ki, biskvit sosu canına çəksin deyə. Artıq 2 saat keçdi. Biskvit sosun hamısını yaxşı canına çəkibdir və kəsdiyim dilimlərin üzərinə kokos ovuntusunu əlavə edirəm. Artıq kokos ovuntusu əlavə edib bitirdim və görünüşü daha da gözəl olsun deyə ortadan iki hissəyə ayırdığım çeyrəkləri düzürəm. Və budur, artıq mənim ıslak kekim hazırdır. Görünüşü qədər dadı da möhtəşəmdir. Hər kəs hazırlasın və videolarımı sonradan izləməyi unutmayın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.